Ermənistan polisi xaricdə yaşayan daha iki daşnaqı ölkəyə buraxmayıb. Erməni mediasının yaydığı məlumata görə Daşnaq Sütun Partiyasının Gənclər Qanadının üzvü Suna Abramyanın və Hollandiya Erməni Milli Partiyasının sədri Daşnaq Masis Abramyanın Ermənistana girişinə qadağa qoyulduğundan onların hər ikisi İrəvan hava limanından geri qaytarılıb. Qeyd edək ki, bir neçə həftə əvvəl Daşnaq Murad Papazyanın da Ermənistana girişinə qadağa qoyulub. Daşnaqlar baş verənləri Ermənistanın baş naziri Nikol Paşinyanın Hollandiya və Fransaya səfərləri zamanı yerli erməni icmalarının ona qarşı etiraz aksiyası təşkil etməsi ilə əlaqələndirirlər.